Çin'in Wuhan eyaletinde yayılan koronavirüs tehlikesinden sonra hükümet ərazini karantina almıştı. Mediapost haber verir ki, ölüm sayının azalması haberinden sonra ülke vatandaşları yeniden küçelere axın etmeye başladılar. Lakin virüs tehlikesi kritikliğini hala da koruyup saxlayır. Çin'den tez-tez korkutucu videolar paylaşılır. Bunlardan biri de öten gün sosyal medyanın gündemine düşüp. Virusa yoluxan vətəndaşlar market ve küçələrdə digər vətəndaşlara virusu yoluxdurmağa çalışır. Yayılan videoda marketdən alışveriş edən vətəndaş əlini vurduğu əşyaları yalamağa başlayır. Digər vətəndaş isə küçədə başqa vətəndaşların üzərinə tüpürür. Çinin Beynəlxalq Sağlıq Komissiyasının verdiyi məlumata görə, ötən gün ölkədə 11 nəfərdə virus aşkarlanıb. Ümumilikdə virusa yoluxma sayı 80.824-ə, ölənlərin sayı isə 3.189-a çatıb.